Rusiya Federasiyasının Belqorod vilayətində səfərbərliklə orduya cəlb edilənlərin hazırlandığı poligonda 11 nəfərin ölümü, 15 nəfərin isə yaralanması ilə nəticələnən güllələnmə hadisəsi baş verib. Bu haqda rəsmi məlumatı dünən Rusiya Müdafiə Nazirliyi də təsdiqləmiş, sadəcə cinayəti törədənlərin 2 Tacikistan Respublikasının vətəndaşı olduğunu, ölənlərin kimliyi və hadisənin səbəbləri haqda məlumat verməmişdi. Ukrayna mətbuatının yaydığı iddialar da isə öldürülənlərin Bryansk vilayətindən səfərbərliyə məcburi cəlb edilmiş ruslar olduğu bildirilib. Onlar qətiyyətlə döyüşməkdən imtina edirmişlər. 3 nəfər Rusiya ordusunun tərkibində vuruşan Tacikistan vətəndaşı heç bir səbəb olmadan döyüşməkdən imtina edənləri gülləbaran edib. Nəticədə 22 nəfər ölüb, 16 nəfər isə yaralanıb.